Yəni sən oradan keçə bilsən, çorçnim. Sən keçə bilməyəcəksən, bir dənə də qazla gəlmək gəlir. Belə baxıram ki, keçirsən, keçirsən, onsuz da keçə bilməyəcəksən. Mənim keçəcəyim yerdir, sənin yox. Dəhşətdirlər, elə. Bu maşın indi aşacaq, mənim evim yıxılacaq. Yox, amma çıxmaz oradan. Nömrəsini də elə örtüblər, ay Allah. Leasing. Leasing maşındır. Buradan P hərfini görürəm. J-dan əvvəl P var. Nəsə, vizoru bağlayaq. Gözümün onsuz da biri qıpqırmızıdır. Ventilatoru düz üstümə qoyub yatıram. Ona görə... Bu vaxtda bunlara icazə var, bəyən. Bildiyin turdur da bu. Nə bilim, valla. Hayda, saat 4, heç 4 yoxdur. Mən bilən 8-dən sonra, 7-dən sonra bunlara icazə var. Sağ Tanımadım ama. Mən əlcəkləri çıxartmadım. Çünki Keçən il əllərim çox pis qar almışdı, eybəcər bir formada. Onun dərdindən bu il çıxartmadım ki, qalsın. Ölmərəm istidən. Yəni, bir var səliqəli qar alasan, bir var eybəcər qar alasan. Və mən eybəcər qar almışdım. Bismillah, qorxdum Taksi driverdə 21-11 yəni. 1 manat 5 qəpik pulum qalıb. Onu da işləyirəm, 1-2 dənə də sifariş aparım, vs. Taksi driver sürəcəm. Mənə sərf eləmir. 25 kilometr yola 5 manat, 4 manat yazır. Elə volta-volta işləyirəm də, mənə bəs eləyir. Burada dəhşət küləyi var. Gör indi gölün ortasında küləy necədir. Bunun nazla sürməyinə, ay Allah. Sənin nazla sürməyi biyim. Zəhrim arışıq yandırmışam. Axmağım bir axmaq. Ay da acam ya. Dən acılıq gəlib mənə. Səhər yeməyin üstündəyim də, saat da 4-dür. Evdən çıxdım, get çıxdım da, evdən iş gördüm. Onun dərdindən yemək yemədim. Və gələ, indi acam. Səhv getmişəm, nəysə. Mən qabaqdan dönməliyəm. Fətəli xan Xoyski mən. Ay Allah, yuxum gəlir, bu nədir? Bütün günü yat. 10 saat yat hardasa, 9 saat yat, yenə yuxun gəlsin. Bütün yol qaydalarını pozdu. İkinci palasadan döndü. Düz özdə təlim maşınının qabağına. Sonra da qəza olunda deyilər, niyə belə oldu, biz günahsızıq. Ben masumum. Qurban olduğum Allah bilir ki, mənə verir. Bəziləri elə ucuz maşın sürsə yaxşıdır. Bahalı sürsələr bu milləti zat minərlər yolun ortasında. Əslində, buradan yolu tanıyıram. Xətai prospekti ilə kəsişməyə girəcəm. Navigatora ehtiyac yoxdur. Qoy zaretqam qalsın. İşləməmişəm. Bugün işləyim biraz. Özüm də acam. Ay Allah, acam. Ağlayacam indi. Çox pis acam. Bu sifarişimi də aparım, verim. Bu sifarişim əslində yad adama deyil, öz bacıma aparıram, iş görəcək. Bunu da aparım, verim. Ayda, orada dəlxanadır. Dönəcəkdir deyə. Ayda, davay. Yaşıl ışıq. Nəsə, qalarıq ya, burada bir abırçılıq olar. Tut ağacı, tut ağacı. Neçə körpə budağını mən əzmişəm.
Bir gün şirin hatırələr sorağıyla səni gözləyəcəyimi bilməmişəm. Maraqlıdır. Maşında üstü, hər yeri tut. Özdə ağ tut. Şəkər, şəkər. Nəsə deyənaq burada. Dəniz mənzərəli yolumuz, Azadlıq prospekti. Millət kefdir. Əslində, mən də ayağa takılan roliklərdən xoşlayıram. Piyada gəzməkdənsə belə baxanda daha məntiqlidir. 2 kilometr, 1 kilometr yolu rahat getmək olur. Həm də fiziki güc sərf eləmirsən. Oyda, bu nədir? Yox, külək var. Gərək əynim, bir geyinim. Nəsə geyim götürmüşəm onsuz da. Bir saatda ağzını ayırıb arvad baxır ev uşağına. Keç də, yolu verdilər. Uşağı al qucağıva keç. İndiki uşaqlar da uşaq deyil. Uşağı qucağa götürürsən, uşaq qucaqdan düşmək istəmir. Analar da pis öyrəşdirib. Təbii, bütün valideynlərə aid deyil. Çünki elə olanda ananın özünə də əziyyətdir də. Uşaq elə bilir ki, belə də olmalıdır. Ananın yeməyi pişirməyi var. Ananın, nə bilim, işləri var evdə. Uşaq da elə qucaqda, kaleskaya da oturmur, ha, qucaq. Ancaq qucaq. O, bu Xətai prospekti açandan belə dəlxana. Bu tərəfə, buralar belədir. Biraz da qabaq belədir. Orada uca maşınlar belə eləyir, piyadalar yox. Kim ardan istəyir, sürür. Bir iki dəfə elə qəza şəraitim olub. Vay, dədəm, vay ya. Bu arvadların da burada harada gəldi. Yolun ortasında öpüşüb görüşməkləri olmayan da. Preus deyir, düşün gedin. Düş getdir, canım qutarsın səndən. Düşüb küçədəki arvadla öpüşüb görüşür. Ya bu onu qarşılayır, nədir bilmirəm. Buranı da yalandan qaşıyıblar, ortada bir şey yox deyə. Yəni bu qaşıyı siz düzəldin də. Ya da bunu belə eləyiblər ki, maşınlar burada yavaş sürsün. Qəza şəraiti və qəzalar olmasın. Başqa adı yoxdur. Qaşıyıb qoyublar ora. İndi bir saat da burada bacımı gözləsəm havalanacam. Külək var ha yenə. Külək dağıdır yeri göyü. Vay vay, küləyə bax. Vay vay vay. Əynim də nəzik. Yaxşı bir dənə maştağaya dəyib qayıdıram. Poçta gedirik, poçta. Vay vay, külək qoymur, moped getsin. Vay vay. Bu nədir? Ay da ən sevdiklərimdən. Xoşum gəlir onlardan. Qiymətləri bayağı bahadır. Yəni evə alıb atsan. Evim 4 otaq, evimiz daha doğrusu bacı qardaşımla yaşayırıq. 4 otaqlıdır. İstəyirəm bir otağa bundan qoyum. O da cəmi bir otağı çox böyükdür də, giriş. Giriş otağı çox böyükdür. Deməli, neçə gündür eyni problemlə yaşayırım. Eyni problemi, akkumulyatorun bu şeyi çıxır yerindən. Bilmirəm nə məsələdir. İminidə bu çıxır, ha. Hər dəfə salıram, əvvəl bilmirdim, ustaya aparırdım ki, akkumulyator xarab olub. Açıb baxırdı ki, yox, nə xarab, yerindən çıxıb. İyi, bəlkə bir 10 dəfə çıxıb bu şey. 2 gündən bir, nə bilim, gündə bir dəfə çıxır. Mən hər dəfə akkumulyator problemi yaşayıram. Ya belə, ya başqa cür. İndi akkumulyator alıb qoymuşam, o da belə. Gündə bir dəfə kabeli çıxır yerindən. Ayda, külək şiddətləndi. Onsuz da saat 3-dən sonra, yox, 3-ə kimi külək güclüydü. Evləri silməliyəm, süpürmüşəm, qalıb silmək. Biraz paltar var, onları yaxalamaq. Asmaq, sonra nə qaldı evdə?
yemək pişirmək. Çatdırsam gedib götürüm də bu gün velosipedləri. Çatdırmasam da heç nə qalsın. Küləyə baxay, adam bir tər olur küləkdən. Belə külək olar. Mahsin, anama deyin. Balası gəlir. Bir dənə qoy, mən keçim. Görürsünüz ki, maşın kimi gedirəm, ara işləmirəm. Çünki küləkdir. Külək. Girmə araya, sən Allah. Qoy adam kimi, maşın kimi gedim. Priusların arası ilə belə sürmək ürək istəyir adamda. Sürərsən birdən üstümə. Axsaq qaldı. Pomidor 50 qəpik nə qəşəydi. Pomidor 1 manat 80 qəpik. Hər qiymətə var. Hər qiymətə. Küləkdən də adamın gözünə qum dolur. Vizoru da bağlamaq olmur. Bağlayıram. Çirkli görürüm. Gərək gedim kaslanı təmizləyim. Nəysə, pomidorla lobya aldıq. Bugün əslində mərc eləmək istəyirdim. Onu aldım, fikrim dəyişdi, qoy uşağın evdə ağız dadı dəyişsin. Qardaşım yeməyə aşırı düşkün adamdır. Çox fikir verir də, hələm-hələm hər yeməyi də bəyənmir. Şö, bağlamamızı götürdük, pazarlığımızı elədik, yolculuq evə. Gedək evə, bağlamanı açın, baxın nədir, nə deyil. Bu dəfə bağlamam tez gəlib. Ay da soyuq deyir, bu nədir belə? Hanı sən anan? Ay məsi, bəlkə oradan çıxıb, taxtalı yerdən. Dayan, mən motosikletarda saxlayım. Hə, bura yaxşıdır. Aa, getdi, girdi taxtanın arasına. Gəl, kis, kis, kis. Neyse, yəqin anası var. Keç. Miyol deyirik. Neysin? Pis, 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 pis. Ay, məsi. Keç evə, ay, məsi. Sən axı balacaysan, maşin zəd vülay səni. Maşin vüyay. Maşin vüyay. Qarnına baxım. Yox, bu yemək yiyib. Düzlüyündü. Tam dolu deyil. Amma yəqin ki, anası var. Gəl. Get. Get. Hardan gir, çıxdın? Gir. Keç. Keç ora. Get, gir ora. Maşın zad vurar, səni, balam. Gəl. Bildim, bildim, xoşdadın. Sığal xoşdadın. Ay, Allah, neyim, mən evə aparım səni. Sən balacasan, axı, mən səni necə baxacam? Keç. Keç. Oy. Yox, olmaz. Ay Allah, bu burada. Neyim axı mən səni? Evə aparım. Oy, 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 ayağım. Sıb batırasın evə, onun dərdi götürdü məni. Gel, get. Get, get ananın yanına, məsi. Get də, o, əl çəkmir məndən. Get. Get, olmaz. Get, evinə, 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 haydı. Gönlüm əl vermir səni yolda qoymağa. Keç, buranda bağ. O, gir. Oynama məndən, gir evə. Sən yəqin anası burada balalayıb. Bu da darıxır. Gir, balam. Eləmə də, belə yeti. Gir. Keç. Ay Allah, əlimə baxır, deyir, getmə. Sən balacasın axı. Gir, get, get, gir. Keç. Siyo, mən gedirəm. Qal orada. Çıxma, qayıt ora gir. Getdim mən. Yəni, anası yoxdur. Mən sənə necə baxacam? O. Yaxşı, gəl. Gəl. Gəl.
Gel. Gel. Pis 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 pis. Gel. Gel. Pis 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 pis. Qarnı da dumbışdı ya. Adam aparmağa əli gəlmir. Anası var yəqin. Ben nətər edeyim. Buranı da cəmat bağlayıb. Heç nə görmürəm. Yaxşı gəl gedək. Gedirik bizə. Şuluqluq eləməyə icazə yoxdur. İndidən bildirim. Deyən səni ora qoymayım mən. Gəl çantaya qoyaq. Sürpriz əlimdədir. Səbirli ol balam. Çırırdın özvü, girmirdin yerə, gətirdim səni evə. Bu qədər problemin içində bir də balaca. Cücük bir problem. Hə, deyən, deyən, tələsmə. Gəl. Külək dəhşət. Dünən olsa küləyə görə işləməmişəm. Bugün amma artıq işləməliyəm. Çünki ayın axırı desinfir. Tibbi sığorta. Hələ 5% gəlir vergisini demirəm. Hələ buğalterədə pul verməliyəm. Ona görə işləmək. Özümü fikirləşmirəm, amma birinci onları fikirləşirəm ki, o məsələləri həll eləməliyəm. Ondan sonra özümə nə qaldı, qaldı. Ayda, keçək. Ayda, külək möhkəmdir. Ayda da, vay. Yusiko. Baxaq görək hansı binadır. Hə, bu binadır. Vay dədəm, vay. Prius yenə gözün aydın eləyib quruqda. Bir damcı dəyib özdə. Ona görə ikisi də taksi. Yana sana, ay dədə, hey! Burada deyirlər. Günah daşı kimdə? Priusda. Yol dairədən çıxanındır. Orada da heç kimin səbri çatmır. Bu dairədir, Ukrayna dairəsidir. Burada insanların səbri tarıma çəkilir, həqiqətən. Çox səbirsiz davranırlar. Yana sana, ay dədə, hey! Yaman dilimə düşüb. Harada avariya görürüm, onu deyirəm. Getdi ki, necə acımışdım. Üyüddü mi konkret? Hava çöndü, hava soydu. Abi geçsin də. Dəhşətdi, bip bip, nə olub? Bip bip yesin səni. Görür qabağımda zibil maşını gedir. Bir var gəyib adı maşına deyim, bilərəm köçəm. Zibilin içində dəmir deyə başlanayaq, ona bax. Allah eləməsin, buna dəysə adam cırıq-cırıq olar. Sınmayan sümük qalmaz. Dalından bip-bip-bip-bip, özə Prius. Səbri yoxdur 5 dəqiqə. Petroşam restoranının üzərindəki bina. Petroşam. Burada Petroşom var bəyəm. Üzərindəki yox, əzizim. Savadsız adamlar başqadır. Petroşom restoranının yanındakı bina. Üzərindəki yox. Üzərindəki üstündə deməkdir. Axı, burada üstündə deyil. Nəysə, bura səkidir. Bura çıxmayaq. Səni burada park eləyək. İyi gündə, kötü gündə, saxla qalbində. Keçən dəfə bura yağ dağılmışdı. Maşın dəymişdi, deyə əyilib. Stoykası əyilib. Sənə də aparacaq. 4 manat 60 qəpik, xırdalana. Vay. Buradan bir dənə iyi gəlir. Elə bil nəsə yanıb, fuh. Külək qıracaq biz oru. Körpün altında. Burada da harada saxlasan qorxulub da saxlamaq.
Çox cındır yoldu bura. Oyda, yox, buranın küləyi çox dayalı. Mən necə gedəcəm buranı? Niyə girdim mən bu yola? Oyda, yox. Burada küləy çox şiddətlidir. Xırda-xırda gedək. Bura o qədər açıq yerdir ki, ta Binəqədidən bu gölün dibi olar bir hissəsi Binəqədiyə kimi uzanır. Ona görə buranın küləyi həmişə o böyle pis tutur. İndi bir təhər gedirik. Küləy çox olanda qazı buraxıram. Xırda-xırda gedirəm. Küləy onda üzbəüzdən vurur. Ayda, vizor. Zibil. Ay dedem var. Fikrimden geceler yata bilmirem. Bu fikri başımdan atar. Külay dağıdır da bu dəqiqə masifeti. Çox güclüdür. Ay dedem var. Nəsər eləyək. Vso, indi buradan da başladı yandan külək vurmağa. Oradan yerə düz vururdu. Düz küləyin qorxusu yoxdur. Yan külək ama səni yana ata bilər. 25 qəpik kartof. Əladır da. Məndə prosta yer yoxdur axı qoymağa. Çantaya da yerləşməz. Ha, vso. Burada belə probka varsa deməli nəsə yol hadisəsi olub. Çox təəssüflər. Çünki bura tıxac olan yol deyil. Bəlkə nə bilim, bəlkə saat 5-də, çünki saat 5-ə işləyir, 6-ya işləyir. Sənin vönün var da, hə, bacım yazıb.